Qırmızı körpü gömrük postunda nəqliyyat vasitələrinin uzun növbəsi yaranıb. Mindən artıq avtomobil Azərbaycan-Gürcüstan sərhədindədir. Bəs bu cür sıxlığın yaranmasının səbəbi nədir? Ruslan Əhmədov danışacaq. Azərbaycan-Gürcüstan dövlət sərhəddində nəqliyyat vasitələrinin sıxlığı müşahidə edilir. Artıq bir neçə gündür ki, Qırmızı körpü gömrük sərhəd buraxılış məntəqəsinin ərazisində mindən çox nəqliyyat vasitəsi qarşı tərəfə getmək üçün növbəsini gözləyir. Yorğun, ac, susuz, beynəlxalq yükdaşıma ilə məşğul olan tır sürücüləri günlərdir ki, gecəni nəqliyyat vasitələrində tır parklarında keçirmək məcburiyyətində qalıblar. Rusiya, Moskovadan gəldik. Azəri üzəri Türkiyəyə geçiş yapacağız. Samırqapıda sıkıntı yaşamadık. Transit geçtik. Burada yoğunluk olduğundan dolayı 4 gündür yatıyoruz. Avrupa'dan yüklemiş, boşaltmışım. Azerbaycan'dan Türkiye'ye gitmeliyim boş olarak. Araçta yük yoktur. Ben Rusya'dan geliyorum, Moskova'dan Türkiye'ye gidiyorum. Arabamda lastik yüklü. Moskova'dan yükledim. Fakat şimdi buranın yoğunluğu, bir de Kazakistan'dan gemiyle gelenler buranın biraz da yoğunluğunu arttırdı. Ama sonuçta bu o bir şey ifade etmez. Sonuç nedir? Sadece Azeri değil. Gürcü, Türk tarafı. Bu kapıları buradan saldığı zaman bu arabaları bu sefer orası eritemiyor. Ne oluyor? Araba burada şişiyor. Təkcə Türkiyə və İrandan gələn deyil, digər ölkələrdən olan sürücülər də gömrük keçid məntəqəsi önündə növbələrini gözləyirlər. Sürücülər deyir ki, burada qaldıqca xərcləri də çox çıxır. Ona görə də bir an öncə yola düzəlmələrini istəyirlər. Qırğızistandan gəlib Gürcüstana gedirəm. Bişkekə getməliyəm. Artıq 2 sutkadır buradayıq. Xüsusi bir problemlərimiz olmasa da pulumuz tükənir. Necə deyərlər, son pulumuzu xərcləyirik. Gözləyirik ki, yolumuza davam edək. Yaxşı olardı ki, tezcə yola salardılar. Qışdır, yollar da çətindir. Nəzərə alsalar yaxşıdır. Məsələ ilə bağlı Qırmızı Körpü Gömrük Postundan bildirildi ki, ilin sonuna doğru yük nəqliyyat vasitələrinin dövriyyəsindəki xarakterik artıb növbələrin yaranmasına öz təsirini göstərməkdədir. Bundan başqa... Vəziyyətlə bağlı olaraq bildiririk ki, son zamanlar Gürcüstan-Rusiya sərhətində yerləşən, yuxarı Lars sərhət buraxılış məntəqəsində hava şəraitindən əlaqədar olaraq nəqliyyat vasitələrinin, yük nəqliyyat vasitələrinin keçidində intensivlik zəifləmiş, nəqliyyat vasitələrinin hərəkətində ləngimələr yaranmışdır. Bu yaranan ləngimələrlə əlaqədar olaraq nəqliyyat vasitələrinin sürücüləri alternativ yol olaraq ölkəmizin Qırmızı Körpü gömrük sərhəd buraxılış məntəqəsinə yönləndirilmişdir. Nəticə etibarilə həmin nəqliyyat vasitələrinin ölkəmiz ərazisinə gəlişi sıxlığın artması ilə nəticələnir. Qeyd edək ki, gömrük sərhəd buraxılış məntəqəsinin buraxılış imkanlarının artırılması məqsədi ilə qarşı tərəflə danışıqlar aparılır. Gün ərzində 400-dən çox avtomobil qarşı tərəfə keçir. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Qazax.